Bir neçə gündür gündəmin əsas mövzusu Sokar əməkdaşları ilə Qarabağ qaziləri arasında olan qarşıdurmadır. Cəmiyyət içində kifayət qədər hiddətə və müzakirələrə səbəb olan bu hadisə birmənalı qarşılanmayıb. Bir çox siyasi partiya rəhbərləri və ictimaiyyət nümayəndələri bu haqda mediada öz fikirlərini açıqlayıb. Hadisə haqqında açıqlama verən Müdafiə Nazirliyi Mətbuat Xidmətinin sabiq rəisi Eldar Sabiroğlu məsələyə hər iki mövqeydə münasibət bildirib. O bildirib ki, qanun qarşısında kimliyindən və xidmətlərindən asılı olmayaraq hər kəs eynidir. Eldar bəy onu da əlavə edib ki, Sokar rəhbərliyinin bu qanunsuz hərəkətləri birbaşa dövlətin siyasətinə ziddir və xalqı prezidentdən uzaqlaşdırmaq mahiyyəti daşıyır. Ağır bir mənzərə ilə rastlaşdıq. Qarabağ əlillərinə qarşı Sokarın bu şiddətinə heç bir halda haqq qazandırma olunmaz. Ancaq onu da istisna etmirəm ki, döyüşçülərin tələf və etirazlarında hansısa həddini aşma iddiası yoxdur və ya qarşıdurmada onları ümumiyyətlə tərəf kimi tanımaq ədalətli sayıla bilməz. Bu mənim səmimi mövqeyimdir. Heç nə güdmədən bu qənaətə gəlirəm ki, qanun qarşısında hər kəsin eyni məsuliyyəti var, o cümlədən də Qarabağ qazilərinin. Ola bilər ki, həmən o qarşıdurma anlarında daxildə hər hansı bir təxribatçı da olsun. Bunu yenə təkrar edirəm, istisna etmək olmaz. Bu cür qarşılıqlı vəziyyət, qarışıq vəziyyətlərdə dediyim indi motivin olması da mümkündür. Bəs niyə o zaman cəmiyyət bir tərəfli qaydada təkcə Sokarı dövlət adına hörmət gətirməyə bu hadisədə günahkar sayır? Mən bu sualın üzərində dayanmaq istəyirəm və sualın obyektiv vicdanı cavabını tapmaq gərəkdir. Onda meydanda qaranlıq heç nə qalmaz. Dağa daşa düşmədən Rövnək Abdullayevin timsalındaca fikrimizi davam etdirək. Harınlamış oğlu elə onun siması deməkdir. Yəqin ki, bir neçə ay bundan əvvəl onun 2 milyon yarımlıq qızıl saatı haqqında söyləntiləri xalqımız unutmayıb. Necə olur ki, milyonların üstündə oturan, təbiət etibarilə fövqəladə dərəcədə özündən razı, ömründə bəlkə də bir kitab dəftər üzə açmayan, Gürcüstandakı erməni kilsələrini mavi yanacaqla pulsuz təmin edən və bunu böyük fərəhlə efirə açıqlayan bu geri zəkalı erməni cəfakeşinin səngər və döyüş görməyən oğlu Avropa ölkələrində yüz hoqqadan çıxır. Bu qanuni olur, lakin özünə daldanacaq dikən müharibə əlinin hərəkətini qanunsuz hesab edir. Qoçu dəstələri vasitəsilə onların burun başını qana bayır. Bu qədər sadə və aydın. Mən çox təəssüf edirəm belə hadisəyə. Dövlət adamıdır Rövnək. Gərək ki, belə əməllərə yol verməsin. Ancaq çox təəssüflər olsun ki, bu birinci dəfə deyil. Qanun qarşısında hamı bərabərdir və bu bərabərlikdən keşkə dövlət adamlarının bəziləri dürüst nəticələr çıxarıb, dövlətin adına və onun rəhbərinə vurduqları zərbəni heç olmasa fərqinə varsınlar. Əksinə yaxşılıq etdikləri qənaətindədirlər. Həssas günlərdə ciddi təxribata yol aça biləcək hadisələrin məsuliyyətini anlamaq gərəkdir. Axı etirazların sabah böyüyərək ciddi problemlərə çevrilməyəcəyinə kim qarantiya verə bilər? Kim? Təkrar edirəm. Dövlətə belə canıyananlıq göstərmirlər. Nə də sənin üzündən dövlət başçısının ünvanına yönənən sərt tənqidlərə haqq qazandırmaq mümkündür. Neftin və qazın iyi beynini məst edib Rövnəqin. Yoxsa ki, sosial şəbəkələrdə öz obrazı ilə yanaşı dövləti edilən həqarətlərə baxıb xəcalət çəkərdi. Bunlar iş güyə görürlər. Lakin gördükləri işlərin bu cür vəziyyətlər yaratması birbaşa dövlətin siyasətinə ziddir və xalqı dövlət başçısından, Prezident İlham Əliyevdən uzaqlaşdırmaq mahiyyəti daşıyır. Bunu heç olmasa məntiqini başa düşsünlər. Onlara, Rövnək kimi insanlara
etimad göstərilib. Və bu adamlar da öz növbəsində bu məsuliyyəti dərk edib, prezidentin tapşırıq və göstərişlərinə uyğun olaraq insanlarla rəftarda ölçü-biçini yaddan çıxarmamalıdırlar. Mən bu fikirdəyəm, bu qədər deyə bilərəm.